Salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz varın, bugün olan ilk buraxılışıyla efirdə Murad İbrahimoğludur. Paytaxtın Nizami rayonunda piyadanın ölümü ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Bəkir Çobanzadə küçəsindəki Şadlıq saraylarından birinin qarşısında qeydə alınıb. Toydan çıxan şəxs yolu keçmək istəyərkən onu Kamil Əliyevin idarə etdiyi Toyota markalı avtomobil vurub. Piyada ağır vəziyyətdə xəstəxanaya aparılarkən yolda keçinib. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam edir. Balakən rayonu ərazisində ictimai qaydanı və əhalinin dincliyini pozan sürücü Asif Əzizov saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, o idarə etdiyi VAZ-2106 markalı avtomobillə davamlı şəkildə yol hərəkəti qaydalarını pozaraq avtoxuliqanlıq edib. Daha sonra həmin əməllərini özünün TikTok sosial şəbəkə hesabında paylaşıb. Sürücü barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunub. Məhkəmənin qərarı ilə Asif Əzizov sürücülük hüququndan 1 il müddətinə məhrum edilməklə 15 gün müddətinə inzibati qaydada həbs edilib. Davam edirik. Əli və Nino. İndiyə qədər bu adlar bizdə məhəbbət romanının bədii qəhrəmanları, heykəltaraşlıq obrazları, həmçinin Gürcüstan-Azərbaycan xalqlarının dostluq rəmzi kimi yadda qalıb. Artıq biz bu adları Qarabağı da əhatə edəcək beynəlxalq turizm marşrutunun adı kimi də yadda saxlayacaq. Əli və Nino beynəlxalq turizm marşrutu Şuşa şəhəri, Cıdırdüzü, Xanlıq dövrü abidələri və Tiflis-Batumi istiqamətlərini əhatə edəcək. Belə bir turun təşkili şəhər sakinlərinin də ürəyincədir. Çox şad oldum ki, belə bir gözəl turlarımız keçilir. Yəni Qarabağı da görmək istəyərdim, Gürcüstanımızı da görmək istəyərdim. Yəni xoşdur belə bir turun keçirməsi. 30 ildə bir dəfə də mən Azərbaycanlı olaraq görməmişəm Qarabağ bölgəsini. Şuşada çox istəyərdim olmağa. Beynəlxalq turizm marşrutu Azərbaycan-Gürcüstan birgə səyahət layihəsi çərçivəsində hazırlanıb və layihə üzrə tamamlanma işləri aparılır. Turun qiymətinə gəlincə... Təxmini turların qiyməti pandemiyadan öncə olurdu. 700-800 dollar arası dəyişirdi. Ümid edirəm ki, bu illərdə o qədər artım olmaz. Təbii ki, bu quru sərhədlər açıldıqdan sonra dəqiq rəqəmlər demək olacaq. Təxmini, yəni 800 min dollar civarında dəyişəcək. Pandemiya ilə əlaqədar quru sərhədlərin bağlı olması Gürcüstandan ölkəmizə gələn və gedən turistlərin sayının azalmasına ciddi təsir göstərib. Bu tur paketlərinin təşkil olunması turist artımı ilə yanaşı iki ölkə arasında turizm əlaqələrini daha da möhkəmləndirəcək. Bu marşrutlar ümumiyyətlə gələcəkdə Zəngəzur dəhlizinin açılması açılışından sonra Naxçıvan üzərindən bu marşrutdan həm Qarabağa, eyni zamanda Azərbaycana və Gürcüstana Avropa turistlərinin cəlb olunmasına gətirib çıxarda bilər. Ən əsası Əli və Nino beynəlxalq turizm marşrutu işğaldan azad olan Qarabağda turizmin inkişafına gətirib çıxaracaq. Səbinə Şükürova, Nərmin Kamilova, Səfər Nəzirov, İTV Xəbər. Və sonda, hər kəsin savadlı, elmli bir insana çevrilməsi üçün kitab oxuması vacibdir. Lakin müasir dövrdə qarşımıza çox qəribə suallar çıxır. Elektron yoxsa ənənəvi kitab? Cavablar da fərqlidir. Sıradakı süjeti izləyək. Mən ənənəvi kitablara üstünlük verirəm, çünki mənim fikrimcə ənənəvi kitablara toxunmaq olur, onların səhifələrində qoxusunu hiss eləmək olur və obrazlar onu oxuyarkən obrazlar bizim beynimizdə canlanır. Lamiyə Əliyevə COVID-19 virusu ilə bağlı qadağalar olan zaman elektron kitabxanalardan yararlanmalı olsa da, üstünlüyü ənənəvi kitabxanalara verməkdədir. Onun sözlərinə görə, elektron kitabları çox oxuyanda sağlamlığa zərərli olur. Amma tələbələrin heç də hamısı Lamiyə kimi düşünmür. Mənim fikrimcə, elektron kitabxana daha üstündür, nəinki ənənəvi kitabxanalara nisbətən. Elektron kitabxanada daha çox bol çeşid mövcuddur, hansı ki biz orada istədiyimiz məhsulu saniyələr içərisində tapa bilərik. Daha sonra elektron kitabları üstünlüyü verirəm. Birincisi daşımaq daha rahatdır. İkincisi ümumiyyətlə yaşıl hərəkatın təmsilçisiyəm. Yəni mən düşünürəm ki, biz öz insanlar şəxsi mənfəətimizə görə başqa canlıların həyatını son verməliyik, ağaçlar kəsilməməlidir. Fikirlər müxtəlif olsa da, ənənəvi üsullarla kitab oxumağa can atanlar az deyil. Bakı Dövlət Universitetinin bibliografı Şükufə Əliyevə də təsdiq edir. Deyir, pandemiyə ilə əlaqədar oxucular elektron resurslardan da istifadə etmək istəyirlər. Bu baxımdan da kitabxanaya müraciət olunur. Sözsüz ki, pandemiya dövrü olsa da yenə də ənənəvi
vəsaitlərdən, resurslardan tələbat daha çoxdur. Çünki bizə bildiyiniz kimi əsas oxucu kontingenti tələbələrdir, professor müəllim heyətidir. Hansı ki, onlar da daha çox ənənəvi resurslarla işləməyə öyrəşmiş, kitabdan sırf bilavası kitabla işləmək istəyən oxuculardır. Ray Bradbury-nin dediyi kimi, kitabları yandırmaqdan daha ağır cinayət onları oxumamaqdır. Tək kitablar oxunsun, fərq etməz, elektron ya kağız. Rəhilə Rəfiq qızı, Anar Ağazadə, İlqar Abdullayev, İTV Xəbər. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.